Dövlət Sərhəd Xidmətinin helikopterinin noyabrın 30-da Xızı rayonu ərazisində Qaraheybət aviasiya poligonunda təlim zamanı qəzaya uğraması nəticəsində şəhid olan hərbiçilərdən 11-i 2-ci Şəhidlər Xiyabanında dəfn edilib. Son xəbər az APA-ya istinadən xəbər verir ki, qəzada həlak olan 3 hərbiçi Polkovnik Cavadov Füzuli Zirədə, Kapitan Əliyev Xəyyam Əmircanda, Baş leytinant Nağıyev Fərid isə Beyləqanda dəfn olunub. Bu barədə qərar onların ailələrinin istəyi ilə verilib. Allah rəhmət eləsin. Ötən gün Xızıda helikopter qəzasında şəhid olan tibb xidməti kapitanı Ceyhun Əhmədxanovun dekabrın 2-sində nişan mərasimi keçirilməli imiş. Bu barədə məlumatı şəhidin dayısı Qafqazinfo-ya təsdiqləyib. Onun sözlərinə görə hərbiçimiz bir müddətdir ki, nişanlı imiş. Bildirək ki, ötən gün Ceyhun Əhmədxanov məlum qəzadan 13 dəqiqə əvvəl paylaşdığı foto ilə yadda qalıb. Ötən gün Qaraheybət aviasiya poligonunda təlim uçuşları keçirən helikopterin qəzaya uğraması nəticəsində 14 nəfərin həlak olduğu, 2 nəfərin yaralandığı barədə xəbər vermişdik. Son xəbər az bizim mediaya istinadən xəbər verir ki, vəfat edən hərbiçilərdən biri kapitan Cavid Bayramlı olub. Əldə etdiyimiz məlumata görə, həyat yoldaşı Nuray 2 ay əvvəl atasını yitirib. Qeyd edək ki, Cavidlə Nuray cütlüyünün bir qız övladı var. ATV-nin Bizimləsən proqramında anasından imtina edən qız qətlə yetirilib. Son xəbər az bizim mediaya istinadən xəbər verir ki, bu barədə aparıcı Zaur Baxşəliyev 30 noyabr tarixində yayımlanan Bizimləsən proqramında məlumat verib. Ləman adlı xanım əri tərəfindən başı kəsilərək qətlə yetirilib. Hadisədən sonra isə polisə gedərək təslim olub. Hadisə barədə araşdırma gedir deyə Zaur əlavə edib. O qeyd etmişdi ki, zamanında problem olanda anası onu ciddiyə almamışdı və artıq çox gecdir. 31 dekabr Yeni İl Bayramı və Dünya Azərbaycanlılarının Həmrəyliyi gününə sayılı günlər qalıb. Yeni İl Bayramı ilə əlaqədar qeyri-iş günləri məlum olub. Son xəbər az xəbər verir ki, 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü, 1-2 yanvar isə bayramla əlaqədar qeyri-iş günləridir. 1 və 2 yanvar şənbə bazara təsadüf etdiyindən, Əmək Məcəlləsinə əsasən yanvarın 3-ü və 4-ü də qeyri-iş günü olacaq. Beləliklə, Yeni İl Bayramı ilə əlaqədar 5 gün ardıcıl 31 dekabr, 1, 2, 3 və 4 yanvar iş olmayacaq. Bu, hazırdakı vəziyyətə uyğun olaraq belədir. Bəzi ekspertlərin fikrincə isə pandemik şəraitə uyğun olaraq, bəzi ölkələrdə istirahət günlərinin müddəti müəyyən qadağalar altında uzadıla bilər.